İstehsalatdakı bədbəxt hadisələrlə bağlı bayaqdan anonsunu təqdim etdiyimiz sujeti təqdim edəcəyik. Bəli. Önəmli məsələdir. Əslində, hər dəfə bu məsələyə biz toxunuruq, istər yay aylarında, istər qış mövsümündə. Çünki bəzən isti havalar səbəbindən, bəzən soyuq havalar səbəb gətirilərək müəyyən təhlükəsizlik qaydaları, geyimlər var ki, onlardan istifadə etmirlər. İşlərini daha tez bitirmək xətrinə nələrdənsə imtina edirlər, amma bu sonradan çox böyük fəsadlara gətirib, hətta insan həyatının sona çatmasıyla. Əlbəttə, faciələr qaçılmaz olur. Nəticələnə bilir. Ona görə də tikintidə olur bu sahə, bu mövzu. Bəzən başqa istehsalat sahələrində bəzən çox da rast gəlmir, nadir hallarda. Onun tikinti sahəsi çox təhlükəli sahədir. Bu barədə süjetimiz var. Baxaq. İraqla biri oradan yıxıldı, öldü, xəsarət aldı. Bəs nə olacaq? Bəs axı o nəzarətli adam olmalıdır. Amma siz də deyirsiniz ki, orada bugün elə bir adam yoxdur da. İllərin təcrübəsi onu göstərir ki, istehsalatda bədbəxt hadisələr və peşə xəstəlikləri əsasən əməl mühafizəsi və texniki təhlükəsizlik qaydalarına əməl olunmaması nəticəsində baş verir. Araşdırmalarla məlum olur ki, bu cür bədbəxt hallar daha çox tikilməkdə olan yeni binalarda baş verir ki, orada çalışan işçilər ya xəsarət alır, ya da dünyasını dəyişir. Tikinti ən riskli sahədir. Orada əməyin mühafizəsi, texniki təhlükəsizlik qaydalarına əməl olunmur deyən onlar liderlik eləməkdədir. Xəsarətlər gizlədilir və dövlət orqanına, hansı ki dövlətə məhvətçiliyi xidmətidir, məlumat verilmir. Neçə yerlərdə, stroykalarda, inşaatlarda fəhlə kimi işləmişəm. Səhər 8-dən, dayanmadan işlədirdilər. Elə bir ki, konslager girmişsən. 15 manat, 16 manat pul verirdilər. Əllə qaldırırdıq dəmirləri. Kramla olmurdu, əllə qaldırırdıq. Əllərimiz mazol olurdu. Deyilə bulan qol çək, qol çəkirdi, mənim də oxumamışam. Pula görə, halal zəhmətlə ailəmə halal pul aparım. Bədbəxt hadisə baş verəndə artıq o ailəyə həmin o pul lazım olmur, ha? Bəli, neyiniyək, qardaş? Belə tikintilər yəqin ki, bizim şəhərimizin gözəlliyi üçün təşkil olunub. Amma o təhlükəsizlik qaydalarına görə mən sizinlə razıyam. Məsuliyyət o tikintini təşkil edən adam üstündədir. Tikinti sahəsi özü təhlükə potensialı, riski yüksək olan sahədir. Ona görə tikinti sahəsində texniki təhlükəsizlik qaydalarına, əməyin mühafizə qaydalarına, yanğın təhlükəsizlik qaydalarına mütləq ciddi sürətdə riayət edilməlidir. Yəni hündürlükdə görülən işlər zamanı mütləq işçilər fərqli mühafizə vasitələri təhsil edilməlidir. Olmayan yerdə nəyi edəcəklər? Ona görə mən sizə deyirəm. Baş verə biləcək hadisənin qarşısını almaq olar da, ən azından. Düzdür, hadisə bir olanda olur. Amma ən azından o təhlükə azaltmaq olar da. Dövlət əməyin müfəttişi xidməti olaraq əməyin mühafizəsi olsun, texniki təhlükəsizlik qaydaları olsun, ümumiyyətlə istehsalatda baş verən bədbəxt hadisənin qarşısının alınması istiqamətində də mütəmadi olaraq maarifləndirici tədbirlər həyata keçirilir. Dövlət əməyin müfəttişlik xidmətinin yoxlama aparmaq səlahiyyətinə məhdudiyyət qoyulub. Bu səbəbdən onlar qabaqcadan gedib yoxlama apara bilmir və nəticədə bax belə olur. Bax belə, hansı sahədə işləməyinizdən asılı olmayaraq və işə götürənin, sahibkarın diqqətindən də asılı olmayaraq, özümüz də öz təhlükəsizliyimizə ciddi yanaşaq, həssas yanaşaq ki, sabah bir şey baş verəndə. O geyimin ağırlığı bəlkə sizi narahat edir, yayda bəlkə istiliyi sizi narahat edir, amma o narahatlıq nəticə itibarilə həyatınıza hansısa bir xəsərin yetirməsi, hansısa bir sağlamlıq imkanlarınızın məhdudlaşmasından daha önəmlidir deyə düşünürəm. Ona görə biraz dözmək lazımdır. Başa düşürəm, işiniz çətindir, amma bu qaydalara da riayət etmək vacibdir.